İranın Xarici İşlər Nazirliyinin Azərbaycanla bağlı tam məxfi qrifli sənədi ortaya çıxıb. Global Infos xəbər verir ki, sənədi İran Xalq Mücahidləri Təşkilatının İnqilab üçün Qiyam hacker qrupu yayıb. Tam məxfi qrifli sənəddə İran Xarici İşlər Nazirliyinin hökumətə Bakı ilə münasibətlərin normallaşdırılmasına dair məsləhəti yer alıb. Sənəddə həmçinin Bakının fəaliyyəti ciddi təhdid kimi qiymətləndirilib. Xarici İşlər Nazirliyinin Münasibətlərə yenidən nəzər yetirilməsinin Azərbaycan tərəfindən düşmənçiliyin artmasına gətirib çıxaracağını söyləyib. Üstəlik bu işdən ən böyük mənfəəti İsrailin götürəcəyi vurğulanıb. Qeyd etdik ki, adı çəkilən təşkilat bir müddət öncə İran hakimiyyətinin minlərlə məxfi sənədinə əl keçirdiyini açıqlamışdı. İlkin Həsənov Global Info saytından